cəmiyyətdə ən çox müzakirə olunan məsələlərdən biri heç şübbəsiz ki, telekanallarla bağlı gedən müzakirələr idi. Xəzər TV rəhbərinin aptek bənzətməsi hər kəsi düşündürdü. Bilməyənlər üçün detallı nəzərinizə çatdırmaq istəyirəm. Ötən həftə sonu Bakıda keçirilən musiqi forumunda telekanallarla bağlı da müzakirələr olub. Tədbirdə Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru professor Fərhad Bədəlbəyli telekanalların siyasətini tənqid edib deyib mən Süsen telekanalların siyasətinə toxunmaq istəyirəm. 90% proqramlar ancaq əyləncə yönülür. Çox olsa 40% olsun. Ciddi, yüksək səviyyəli əsərlər təbliğ olunsun. Kanallarda bəzi verlişləri görəndə adam sadəcə olaraq utanır deyib Fərhad Bədəlbəyli. Xəzər TV-nin prezidenti, xalq artisti Murad Qadaşov isə Bakıda keçirilən musiqi forumunda panel müzakirəsində telekanallara yönəlik tənqidlərdən danışıb. O, burada çox maraqlı bir məqama toxunub, bu barədə danışacaq. Deyir, o auditoriyanın zövqünü Formalaşdırmaq üçün çox çalışdıqlarını bildirib, stat deyir, bəzi forum iştirakçıları TV proqramlarının ümumi zövqü pozduğunu söyləyirlər. Biz hamımız deyirik ki, televiziya, televiziya verilişləri və onların istehsal etdiyi məhsullar zövqümüzcə deyil. Onda sual yaranır ki, bu məhsullar kimin zövqü əsasında formalaşıb ərsiyə gətirilir? Sualı belə verir Murad Dadaşov. Deyir, telekanalları apteklə müqayisə edə bilərik. Siz apteka girib dərmandan şikayətlənə bilərsiniz, amma bu pisdir deyə bilməzsiniz. Çünki aptek həmin dərmanı hazırlayan deyil, onu satandır. Siz dərmanın pis olması ilə bağlı apteka yox, həmin dərmanı istehsal edənə şikayətinizi bildirə bilərsiniz. Biz sadəcə yayımçıyıq deyə açıqlamasında bildirir. Mən heyrətlər içində Murad Dadaşovun bu açıqlamasını dinlədim. Dəyərlı izləyicilər, təxminən bu ona bənziyir ki, siz bilirsinizmi, çay necə axır? Yəni fəlsəfə yükləmək, danışığa məsuliyyətdən yaxğa qurtarmaq bizdə heç bir şey yoxdur. Əsas odur biz hamımız şikayətlənirik. Necə yana? Sənə yar, səndən yar şikayətim var. Biz sizdən şikayətlənirik. Siz kimdən şikayətlənirsiniz? Murad Dadashov, Xəzər TV-nin rəhbəri olanda Vado Space TV-nin reperu ola nda ki, bunlar Bakı oğlanlarının ən parlaq və ən istedadlı nümayəndələrindən və üzvlərindən biridir. Biz onları zövqlə izləyirdiyiz ümid edib və ümidimiz var idi ki, onlar telekanal sahəsinə bəlkə də müsbət yeniliklər gətirə biləcəklər. Yeniliklər gətirəcəklər, amma müsbət olanını gətirəcəklər. Bütün bunlar baş vermədi. Əyləncə, maksimum əyləncə, maksimum ə, belə deyək, şou, maksimum bayağılıq kanallarda hal-hazırda bu təbliğ olunur, dəyərli izləyici. Bunun abseklə müqayisəsiz qədər anormal bir müqayisə ola bilməz. Yəni demək istilə bəlkə də əslində çox düzgün bir müqayisədir, çünki biz bazen absekə girəndə hansı bir dərmanı alırıq, amma o dərmanın içərisindəki bəzi elementlərin çıxarılması. Ona görə də dərmanın əvvəlcə effekti olmamasını da göryəsiniz də bəlkə də Murad Dadaşov sətr altı bizə müəyyən mesaj da verib ki, bəli, siz apteki pisləyə bilməsiz. Xeyr, biz absekdə pisləməliyik. Buna görə o keyfiyyətsiz dərmanları bizə sırıdığına görə telekanal rəhbərliyini də buna görə ittiham eləyə bilərik bizə keyfiyyətsiz verilişləri təqdim ettiyinə görə sanki yarışa giriblər dəyəli izləyici. Axşam saatlarında mən bəzən anamgilə gedəndə və yaxud bu, bu, bu yerli telekanalları izləmək zorunda qalan bə, bəlli kateqoriya var ki, orda Olanda onların televiziyalarına bax, kanallara keçib-gedəndə bir-bir baxanda kanallara baxıram ki, hamısı sanki sözləşmiş kimi eyni saatda eyni xarakterli verilişlər verir. Azərbaycan cəmiyyətinin ailə məişət institutunun kökünə, bü növrəsinə bomba qoyulmasını e, demək təmin edən verilişlərdir. Baxın, günlərdir bunu biz izləyirik. Bir şairə çıxır və bulqarlı bir şəkildə rəqs edir. Hər kəs deyir ki, e, yəni bu bulqarlıqdı, olmamaldı bir qism deyir ki, nə var ki, burada televizidə əyləncələr dolmamal olmalıdır amma estetika deyilən bir şey var, zövq deyilən bir şey var. Təbii ki, kanallarda oynamaqdılar, heç kəs demir ki, ancaq xamı xəbər verilişinə köklənsin, bütün gün xəbər apararaq, amma faiz etibarı var. Yəni Fərhəd Bədəyəbəli məs ona toxunur ki, yəni 90% olmasın da bu əyləncə. Bu necənsə 40 faizi, 60 faizi xəbər yüklü olsun, maarifləndirici yüklü olsun. Digər başqa sahələrimiz var, səhiyyə var, təhsil var. Məni uşağa nə isə öyrətmək üçün mütləq YouTube-da hansısa verilişi axtarıb düzü seçimlər var, amma siz nə üçün sürsüz? Sizin missiyanız nədir? Nədən ibarətdir? Mən nə vaxt baxıram bu ailə məişət verişlərinə məcburam deyirəm, amma qonaq gedirəm və qonaq olduğu məyənin mən qonaq, amma ev sahibi var ki, onun diqqətindən istərsəmiz nə isə görmək sorundayam baxıram çox çox üzr istəyirəm ailə institutunun ən iyrənc forması ki elə bir şey bəlkə də yüzündən birində də amma o cür təqdim eləyirlər. Baldız qayınla qayın nə bilim kimlə qayınata gəlin aləm dəyir bir-birinə iyrəşdik diz boyudı. O ona ağzına gələni deyir üz istəm onun üstünə cumur. Bu bunun üstünə cumur aparıcı girir ortaya vay şüvən saçılma. Yəni ən bunlar mənzərələr. Çəbiz yolda izdə görsək onu qonşumuzda bir dava elyən adam olsa, dərhal qulağımızı qapadarıq və yaxud nəm evdə televizorun səsinə artıraraq ki, o ailə məişət söhbətlərini eşitməyim. Mən bilmək istəmirəm ki, yuxarıda yaşayan qonşum yaxud aşağıda yaşayan qonşumun evində hansı problemlər var və yaxud da ər ilə arvad arasında hansı problemlər var. Mən onu bilmək istəmirəm deyə onu izləmərəm, dinləmərəm. Amma bunu bizim evimizə soxurlar. Deyirlər ki, Öyrənin ki, Əli Ağanın evində arvadı nə idi və yaxud da ki, Əli Ağanın başqa kişidən olan uşağı ilə Əli Ağa, nə bilim, nə, bu bu irgənciliyi bütün belə padnosta belə deyəsə sırlı yıllar bizə. Deyinəm oturun və baxın. Yəni o qədər anormal bir mənzərə yanıb ki, nə yəni, bir robot vardı. O cün robota xına ayaqdı mərasimi keçirdirdilər. Yəni bir yəni, anarmalıqdı. Yəni bilmirsən zarafatdı, bilmirsən komediyadır, bilmirsən ə, belə deyək də absurd janrındakı tamaşadır. Amma bizə bunu göstərirlər və çıxır bunu göstərən adam, bunun göstərilməsinə OK verən adam, bunu imzalayan adam, telekanalın rəhbəri deyir ki, bizlik nə var ki, siz istəyirsiniz, biz də göstəririk. Yəni burada çox qəribə bir, e, demək, mənzərə yaranıb, dəyərlisi izləyicilər. Yəni məntiksizlik sindromudur, amma bizə təqdim edirlər ki, siz bunu istədiyiniz üçün biz təqdim edirik. Hə, sonra da izah edirlər ki, baxın, biz də dolanmalıyıq da, reklamçılar məhz bu verişlərə reklam verirlər. Reklam sayəsində kanalın çarkı dönür. O birsə e, demək, iqtisadiyyat verişlərinə, tutaq ki, nəm təhsil verişlərinə, maarifləndirmə verişlərinə, səhiyyə verişlərinə hər hansı bir maliya ayrılmır. Bunu bizə sırımağa çalışırlar. Niyə? Sizin bizi siyasi debata ehtiyacımız yoxdurmu kanallarda? Mən belə deyək də, çim məhsulu siyasi debattan danışmıram, gerçək siyasi debattan, problemlərin danışıldığı debatlardan, problemlərin danışıldığı siyasi toquşulardan danışıram. Onlara icazə, onlar baxılmır mı? Ən çox baxılan verişlər olardı biləsiniz. Bütün dünyada da bizim ölkələrdə buna ehtiyac var. Onu elə onun faizini niyə 10 faizə salırsınız? Demək 3 saat boyunca dəyərliyi izləyir, baxın o gəlir, ayrı-ayrı müğənnilər otururlar, aparıcı bizsular necə danışır? Az nətərsən Pa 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 bu ritorikayla danışır. Mən dünənləri izlədim, belə fikirləşdim ki, yəni bu nədir? O həmin o Zaur Kamal idi, adını da deyim. Yəni niyə qorxmalıyam ki? Yox, <laughs> çəkinməliyəm ki. Adın faktiki deyil bunu. Yəni onun e, bu ritorikası budur. Az yer nə etsən, nə var, nə yox. Bucür belə, yəni efirə bunu heç kəs bunu səmimiyyətdir, bucürdü insanlar sadədilər, gələk ütülü mü danışsınlar deyə təqdim etməsin. Efrinin efir dili var adi məişət söhbətinin adi məişət e, demək ritorikası var. Mən efirdə danışdığımı evimdə, yəni evimdə danışdığımı efirdə danışa bilmərəm də, düzdür. Dostlarımla elədiyim söhbəti ki, efir bitəndən sonra efir rejisyorumla dərtdəşirəm, e, digər başqa həmkarımın söhbət edirəm. O dediyim sözləri, o dediyim ritorikanı, o da dediyim danışıq tərzi bu efirdə edə bilmərəm, deyilmi? Ona görə edilməməli idi. Efirin bir keyfiyyəti, bir keyfiyyəti olmalı idi. Bunlar bunu anlamırlar və Amra qəsudu ki, deyir, səni boşluq çıxarddılar müvəqqəti müvəqqətdə ki, sən istəyirsən deyə mən təqdim edirəm. Sən gətir ona keyfiyyətli bir veriş təqdim ilə gör gözünə təpir yoxsa yox. Niyə məsəl üçün fikirləşir ki, məsəl üçün Tokshow biz bunu eləyirik çünki ə, Türkiyədə də Esra Erool var, Mücda Müganlı var filan. Onların keyfiyyətinlə səninkinin keyfiyyəti birdir. Səninki efirdə öz istərin bazar arabadakı mövzunu aparır. Səninki efirdə saç uldusuna çıxır. Səninki efirdə Qonaqlar bir də görsün bir-birinin üstünə yumurlar. Digər çətindir, bilmirsən, küçədə davaçıdır. Küçədə belə dava yoxdur. Bizim efirlərdə onu gətirib təqdim eləyir. Mən demirəm efirdə heç kəs rəqs eləməsin və yaxud da ki, hamı professor kimi bütün gün siyasi şərh versin. Yox, amma əyləncənin də bir estetikası var. Əyləncənin də bir gözəlliyi var. Əyləncənin də bir aşıladığı bir mesaj var. Bunla aşılayacaqsınızsa, vay bizim halımıza. Siz eləyirsiz. Heç kəs suçu başqasına atmasın. Bu keyfiyyət siz efiridə, siz təqdim eləyirsiz ətin zövqünü də siz bərbad günə qoyursuz. Manstarı, toy müğənnilərini, palatka müğənnilərini gətirib efirə çıxardıb, onların mahnılarını da yer verən sizsiz. Siz. Onlar ona görə çıxırlar ki, sizin efirə sabah toy tutsunlar. Düzdür? Sabah toylara onları çağırsınız. Siz onlara şərait yaradırsınız o bəssit, o vulqar müğənnilərə. Onları çıxardırsınız az qala ekspert səviyyəsində ailə məhəşət münasibətlərlə bağlı danışdırırsınız onları. Bunların hamısını bu gözlər görüb. Ailələri yoxu ailələri ümumiyyətlə yoxdur amma məhəşətləri, əxlaqları yerlərdə sürünən adamlar Azərbaycan insana, Azərbaycan qadına ailə ilə, xəyanətlə, nə bilm, uşaq böyütməklə bağlı məsləhət verirlər. Siz siz cəmiyyətin plankasını aşağı salırsınız. İcazə vermədiyiniz adamlar telekanalın həndəverəndən belə keçə bilməz. Bunu eləyə bilirsizsə, siz o bəsidləri, o vulqarları, o sözünü öz, özünü bilməyən adamları efirə çıxarıb bizə nəyi göstərməyə çalışırsınız? Deməkdirsə ki, Azərbaycan cəmiyyəti budur. Bu deyil axı. Sizin o təqdim etdiyiniz kiçik bir kəsib, qavalı, şavalı, söyürdü, vulqar, eyni zamanda bir-birinin ən aşağı şəkildə təhqir edən insanlar Azərbaycan cəmiyyəti deyil axı. Onun uzaqbaşı olsa 1%, 2%-dir. Siz bu sus deməklə siz bizim eqomuzu mə aşağılıyırsınız. Elə bizim cəmiyyətimiz budur da, xalqımız budur da, Allah kəssin. Deməklə nəyi ki mə aşağılıırsınız axı? təsil vermirsiniz, təbii elə deyim, maarifləndirici veriş vermirsiniz. Siyasi toquşoya cəsarətiniz yoxdur. Ancaq gü gümanınız qalıb qalmasa, bir də bu süyni qalmaqallara. O onun üstünə hoppanır, bu bunun üstünə hoppanır. Ara yerdə gərgin şəkildə otururuki, kimsə kimisə ağzını partlatacaq efirdə. Fərhəd bədəbəyli haqsız oldu, Murad dadaşıb haqlı oldu. Fərhəd bədəbəyli bilmədi, amma Murad dadaşıb mı bildi. Necə bir alqoritmdir bu? Necə bir hesablamadır bu? Ya bizim çox ağırlıq yerimizə, dəyərliyinizə. Deyə bilərsiniz ki, televizoru qapadım, baxmayın. Zaten evlərin 90%-i televizor bax, televizora bax amma ya verilə kamera nəsənin çox gözəl bir veriş e, sözü var. E, nənələrin evləndirildiyi verişlər artıq açılmağa başlayıb. Qoça-qucar arvadlar gəlirlər. Mən bu sosial şəbəkələrdə görürəm. Deyə bilərsiz ki, baxmırsan hardan bilirsəyis Seyidxan. Mən onu oradan bilirəm ki, sosial şəbəkələrdə hissələr paylaşınıb qabağımıza çıxır. Yaşlı yaşda arvad qadınlar ki bunların indi nəvəyə baxan vaxtıdır. Bunların həbri məxirət haqqında düşünən vaxtıdır. Və sar gerçəkdə belə bir zamandır. Onlar çıxırlar ekrana, ər axtarırlar və üstəlik elə kriteriyalar ilə, iyrənc kriteriyalarla çıxış edirlər ki, adam fikirləş ki, doğrudanmı bizim cəmiyyətimiz bura gəldi, çıxdı? Nə nə deyəndə, ağ bir çək deyəndə bizim gözümüzün qabağında formalaşan imici bax bucür yerlə yeksan elədilər. Və düşünülmüş şəkildə ağ bir çəyimizi bircür əldən verdik, uşağımızı bircür əldən verdik, ziyaalımızı bircür əldən verdik yaşdığımızı bircür əldən verdik. Ortada yəni nəyimiz qaldı? Yaxşı, bütün dəyərlərimizi yerlə yeksan eləyin. Sonra da deyindir ki, aptekə şikayət edə bilirsiz. Aptekdə şikayət edə bilmirsinizsə, televiziyalarda şikayət edin. Yaxşı, kimdən şikayət edəsiniz? Kosmostan.